O həssas ürəyin günahı yoxdur. İzlər onu rahat qoymadı qaxı. Nədən cəza verdi bizə bu fələk, biz alin dərisi soymadı qaxı. Elə bil ki, əsli səmum küləyi, qəfil peyda oldu ölüm mələk. İlahi nur ilə dolan ürəyi, hələ axıracan, duymadı qaxı. Bir işıq düşmüşdü ərş-i əladan, mirvari tapmışdıq dərin dəryadan. Bəlkə də sən doydun qoca dünyada, ay hacı, biz səndən durmadıq. Şəban ayı yumdu gözünü fani cəhandan, qaldırdı mənim qəlbimi nahin, hacı şahin. Biz ona vəsiyyət edirdik, hacı. Siz çox lazımsınız da bizim cəmiyyətimizə. İnşallah biz ölərik, bizim namazımızı siz qılarsınız. Şəban ayı yumdu gözünü fani cəhanna, qaldırdı mənim qəlbimi nahin, hacı şahin. Bir ömür oxuyub oxşadı mənbərlərinizdə. Bir ömür oxuyub oxşadı mənbərlərinizdə, məzlum ağasın yar Əli şahin, hacı şahin. Məzlum imamı və qurban olur. Min heyf ola dünyanı tərk etdi acı şahin, dağlatdı bizim qəlbi tez getdi acı şahin. Hacı şahin ölümün qəlbimizə ot saldı, bu yanan qəlbilərin səbrini əldən aldı. Bir böyük alim idin dinimizə getdin hey, ay şəhidlərin ustadı. Şəhid analarımız deyirlər, onsuz da balalarımız əlimizdən gidib, ürəyimiz dağlıdır. Amma hacının maizələri nə təcəlli dabur. Bir böyük alim idin dinimizə getdin hey, bizə səndən o nəsiyyətli kəlamın qaldı. Ay, ay, bir qüssə ucaldı ürəyin, şeyvən o ahin, aldı bu fələng ölkəmizin poçdu pənahin. Cismi ilə necə ləbbeykə ya Hüseyni deyizdirirdi minlərlə insana, mübarək cəsədi ilə, bədəni ilə də küçələrdə aşura yarandı iki gün bundan qabaq. Küçələrdə insan ləbbeykə ya Hüseyn deyirdilər. Bir qüssə ucaldı ürəyin, şeyvən o ayin, aldı bu fələng ölkəmizin qoşdu bənahin. Hər mömin iki dinləyəsən var bu cavabı, yandırdı bizi getdi cəhannan, hacı şahin. İmamı və qurban olur, sən can, sən can.